Salam, evet salamlıyorum. Gizmelim. Yani hoş dilim ko danışımda bir ne Ha, olaş ya. siz bize Ben baktınız bundan değil. çok dolu değil Allah hakkı. Bunu Buyurun, əzif eşitirik. Siz verirler. nedir sizin probleminiz? Bunu qabaqcadan yani əvvəlcədən danışmaq istəyirəm. Bunu qabaqcadan tullamışdılar bir eşya kimi. Mən bunu yeyə durdum. Dedi ki yeyə dur, kartuzet sənin Bu olsun. kız sizin neyinizdir? Bacımın uşağı da Gizmelim. Sizin birinci özünüzden danışın. Demek siz ailəlisiniz. Yok ailəli değilim. Olmuşsunuz hiç. Hala bir defa olmuşum, sefer oldu. Olmuşsunuz. Şahım ölüp kayıt gelmişim. He. Uşağınız da evde gitti, kayıtınız Ha, şah geldiniz. oldu, bak Bu bakımsızdı. kız demek sizin bacınızın Aha. kızıdır. Ha, ben... Bu kızın anası sağdı. Xəstədir, ha. O da kağız kağız yola çöldə, yola çıxır, gedir. Bəs harada yaşayır, kim baxır o anaya? Ata yurdunda qalır, öz-özünə baxır, oraya hiç kim baxmır. Ha. Ama buna baxmış. Heç kim baxmır ona. Və əri haradadır? Biraz bu mən uşağın, bu baxdım kızın yani. Atası kimdir? Atası yoxdur. Yoxdur atası. Atası yoxdur. Yox. Ümumiyyətlə bilir kız ki atası kimdir? Atası yoxdur, bilir özü. Bilmir. Atası yoxdur atası. Yox, o Yox, sənin rəhmətə xalandır. Gedib atası ona. Atası yoxdur da bunun yəni tər deyməz, danışa bilmirəm. Rəhmətə gedib yoxsa başa düşmədim, necə atası? Rəhmətə gedib, çoxdan ayrı. Ayrı, bu qadın deyir, psixoloji xəstədir, ruhi xəstədir, bu kızın anası. Bu ruhi xəstə olan qadın, necə olub ki uşaq dünyaya gətirib? Bax mən bunu sizdən soruşuram. Necə olub ailə qurub? Sağ, əgiz müəllim sağlam insandır. Bəs görmürsünüz deyir yoxdur ki. Əgiz müəllim sağlam insandır. Bunların başlarıdır. Bunlar sağlam adamdırlar. Yəni bunlar sənə bir dənə başlarındadır problem. Siz sağlam adamdırlar deyir başlarında yazıqlar can can. Sağlam nə edirsiniz? Sağlam nəyə deyirsiniz? Fiziki sağlamlığı deyirsiniz. Fiziki cəhətdən sağlam. Mental cəhətdən. Fiziki iki ikinci şahım olmaz yani. İki xəstəlik var. Fiziki xəstəlik, bir də ruhi xəstəlik. Belə sağlam deyirəm, belə bədən sağlamdır. Bədən siz fiziki sağlamlığı deyirsiniz də, amma xanımın ümumi olaraq ruhi və psixoloji problemləri var. Və hətta onun baxın bədən əllərinə, qollarına, ayaqlarına motor uca artıq gecikmələri var. Psixomotor inkişafında ləngimə də var. Əlbəttə bu deyir ki bu qız amma ki çox belə elə yaxşı danışır ki. Gecikə bilər. Və biz onu dinləməliyik. Görək onun bizim verdiyimiz qərar onun ona xoş olmalıdır, o razı olmalıdır. Ondan İndi ötürü belə de, görünür onun ki, biz, ondan ötürü de biz onun atası, məsələn tutaq Hada ki, biz öz başına hansısa bir addım atarıq, sabahlarım onun atası çıxar ortalığa və deyər ki, siz nə haqqına, bəli. Siz mənim övladıma qərar verirsiniz. Bəli, qərar verirsiniz. Atası yoxdur, əgiz mənim Ona atası görə yoxdur. Də, İrləndikcə bu deyir ki, mənlə qal deyir, pensiyanı al mənlə qal deyir. Hə, bu qız demək başa düşdü, daha bildi ki, ata məsələsi gündəndə deyil. Keçin bunun bacısına. Amma bir o... şey də dəqiqləşdirək də, bəlkə xanım yalan deyir. Yalan demir, babası atası bilmir. Niyə yalan desin ki? Babası atası bilmir. Qız özü də deyir ki, atam yoxdur da. Soruşuram Zeynəbdən ki, Zeynəb atam var, deyir yox. Ay Elgiz, neçə illərdir bu iş? Elə şeylər çıxıb ortalığa axırdakı hamımız belə və qalmışıq ağız ayırıq ki, bu nə idi? Mən nəyə görə deyirəm? Bir dənə budur, bu da xəstədir. Yox, indi kimdən danışırsan, kimdən söhbət edirsən? Yəqin vaziyanlığa gedirlər də. Yox, bax, indi hal-hazırda. Bir də nə dəxli var ki, onun şey? Yox, yox. Biz bilirik ki, onun üstə nə var, nə yox. Biz bildik, bu qızla bildik nə var, nə yox. Xəstədir, biz artık bir mənə danışırız. Detallara varmayaq. İndi keçdik, bir dəqiqə. Ay xanım, siz dəhşətsiz. Qoy sual verim, cavab verin də. Mən sual verim, siz cavab verin, xahiş edirəm. İkimiz də danışırıq, anlaşılmır heç nə. Demek ki belə, bu kızın taleyi belədir, bu yazıq kızın. Anası da bildi ki, yolda demək, kağız-kümüz toplayır, onu satır, onunla dolanır. Özü də tək qalıb bu da. Satmır, Əgiz müəllim, mən xəstədir, çıxıb gedirim. Çox vaxt mən baxmışam, çöldən mən yığmışam bunları. Ən çox evdən qaçır, çıxıb gedir. Əgiz müəllim, çıxıb gedir, yanı gəlmir. Bir de görsün, illərdən gəlmir, o uşaq, o qıza yadırmırlar. Mən gətirirəm. İllərdən gəldim, aydındır. Keçək indi bu kızın taleyinə. Demək siz gördünüz ki, vəziyyət belədir. Bu kızı götürdünüz, evlatlıq kimi gətirdiniz yanınıza. Əgiz müəllim, bunu... Neçə ildir baxırsınız bu kıza? Bunu 8 ildir, yani bunu atdılar, o başdan danışım ne olur Əgiz müəllim. Buyurun. Yani, mən içimdə oldu, bunu əziyyət verir, düzdür, bilən başa düşürəm. Kömək eləyəməmişəm, zorunu veriblər buna. Beyin Amma fikirlərinizi qırıq-qırıq izah eləməyin də, başdan danışın, biz də oradan nəsə bir şey çıxara bilək. Bu insanı atdılar, yani son zəngini də özüm elədim, öz pulumla. Yani ki, gördüm bu ağrını itirdi son zəngi, bir iki aydan sonra ağrını itirdi son zəngi. Yani hamısı üstümə düşdü ki, sən olsa boş gəlirsən də, xəstəsən, qısan xəstədir, buna yeyə dur, evlat kimi götür. Mən dedim, yaxşı, inandım onu, dedi ki, bunu sənin qayıdıb əlindən almayacağım. Dedim, nə kartını, nə özünə, əlini vurmayacağım ki, bir sıra bir yaxın yemeyin, dedi, yox, hamısı. Həmən bu danışan bacım, bax, şov deyən.
Bura şov deyil özdə. Yəni bizim bura şov deyil. Bura həqiqətən vermişdir. Şey, problemi danış, hə? Demək ki, bu bacılar demək etiraz edir ki, sən bunu götürmə, qoy küçədə qalsın. Başa düşürsən? Küçədə qalsın, yox, müəllim. Bunlar dedik ki, götür saxla. Dedik götür saxla. Sonra 8 il gördürək ki, mən zorun çəkdim, neçə illərdir. Sonra kart düzəltdim, zəkirdən sonra. Bunun əvəzindən karta olmuyor ki, mən özüm baxmışam, öz çək baxmışam. Demek ki, sen kart düzeldiğinden sonra kırgın düştün. Dava başladı. Pula göre. Pula göre. O deyir mənə ver, bu deyir mənə ver. Dişi mesela, dişi bak, dişi 8 aydı ondadır. 8 ildir, mən baxmışam. 8 aydı, hanımın dişi ben pul alır. 4-5 ma pul alır, bunun dişi hanım. Aa, onlar indi götürür, bacın götürür bunu kartın pulunu. Onlara dişin düzelsin daha, mən elini başından aldım, dermanı verir, bak ona bak. İndi siz deyirsiniz ki, kartı da götürsün, bu benim yanıma gelsin, ben götürürüm deyirsiniz pulu. Mən pula göre demirəm, Elgiz müəllim. Buna göre ne kadar vicdansızdır ki, bu neçə aydı yatmır. Geçen masa bunu 5 dakika yatırmıyor, derman verir. Dermanla durur, de vicdansızdır onlar babişim. Bu akşam bak, mən derman verir, yatıb bu. Yaxşı, doktor sağ olsun, derman aldı bizə. Getdi o gün derman aldı bizə, sağ olsun. Siz Zeynəbi yanınızı saxlamaq istəyirsiniz, Yeganə xanım? Mən ögəşmişəm, bunu ögəşmişəm. Yani ben döşüdə bu mənə əl qaldırır. Mən o gün demədim. Bu mənə əl qaldırır. Bağışlayıram mən bunu yenə də. Uşağı pozublar, əl qaldırır insanlara. Çünki bizdə qohumlar qaldırmır, onu da olsun. Nərgiz mənə əl qaldırır. Başa imkan ver, gör güzlə deyir. Kim bu xala? Ev əl qaldırır, hepsi xalalarım əl qaldırır. Hamısı varıdır, üstümə gəlirlər, Allah haqqı. Niyə gəlirlər? Hamısı mənlə varından yarışır, taytuşlarımın. Neçə dənə taytuşum var da, hamısı iridilər. Mən xəstəyəm deyə bu gün deyəm, hamısı iri-iridirlər. Halalar mənə başa düşmədi, Allah başa düşmədi. Bu babat baxırdı, yaxşı baxmırdı bu, babat baxırdı. Yani, babat baxırdı. Babat baxırdı. Babat baxırdı. Məsələn, babat dedikdə, yəni ki, yeməyə zaman pişirir, yoxsa qoyur. Məsəl üçün, yaxşı vaxtı-vaxtı demirdik, ya filan kəsə get, yəni onların evində qal, elə demirdi. Elə mən nə yedim, onu yedi, yəni idi. Mən nə yedim, onu yedi. Ha, sən nə yersən, onu yedi. Onu yedi. Peynir yedim, peynir yedim, şor yedim, şor yedim. Belə adamdır. Yaxşıdır, doğrudur. Ha. İrləndikcə bu deyir ki, mənlə qal deyir, pensiyanı al, mənlə qal deyir, irləndikcə. Pensiyanı al, mənlə qal. Pulu verməni, mən idarə edeyim. Ha. Sən buna razısan? Bunların narazı da öyləm, hep prosto bacıları el adamdır. Sən ümumiyyətlə kimdən qalmaq istəyirsən? Sən kimdən qalmaq istəyirsən, Zeynə? Onunla qalmaq istəyirəm. Bəs sən dedin ki, bəs keçən dəvə dedin ki, məni hökumətə verin, mən istəyirəm hökumət. Ümumiyyətlə deyirəm o hökumətə, çünki mənim başımda problem var. Gün gəncə doldu. Mən yalan deyirəm. Xəyə qoymuşam. 5 mənə damırım. Yalnız ona görə olanı deyirəm uşağa. İndi qulaq asın. Siz baxmaq gücünüz var bu qıza? Gücüm var. Prosto onlar mənə təmin gücdən salıb. Biraz gücüm var, onu da qoymurlar. Uşan vermir. O vaqonda qalmağa da qoymurlar. Pensə kartınızı da qırğındır. Bir bacı yani orada mən hölgə görmüşəm cıngılı yani. Bir dəqiqə Şahsənəmdir bacı onun adı. Hə. İndi Şahsənəmlə danışacaq. Bir dəqiqə oranda. Hələlik. Qısa aradan sonra qaldığımız yerdə davam edəcək.